bu dövlətin vətəndaşıyam. Mənim Ağdam rayonum olsaydı, mənim kəndim olsaydı, elim olum olsaydı, heç mən gəlib burada bu vaqonda yaşamazdım. Bu gölməsənin içində ailə uşaq saxlamazdım. Fevralın 17-sində Ağdam rayonundan məcburi köçkün Mirov Həsanovun yaşadığı Xətai rayonu Naximov küçəsindəki vaqon yanaraq kül olub. Zərər çəkmişin bildirdiyinə görə hadisə səhərə yaxın baş verib. Qısa qapanma nəticəsində yaranan yanğın tez bir zamanda hər yerə yayılıb. Yanğın nəticəsində ev sahibi müxtəlif yanıq xəsarətlər alıb. Səhər ertə saat 7-nin yarısında bir zaman ayıldım ki, uca vaqonun qapısı yanır. Mən də uşaqlarla yatmışdım. Yoldaşım gecə sməyində işləyir zavodda. Toxuculuqda. Heç nə çıxarda bilmədim. Ancaq elə uşağı bağrıma basıb, yəni sürünə-sürünə, vaqon elə bir üst tərəfindən o tutmuşdu. Sürünə-sürünə uşağı bir tər qapını açdım, qapı yana-yana əlimlə kruşkasını daşdım, açdım. Uşağı elə alovun içindən tulladım çölə. Sağ olsunlar qonşular. Mən uşağı tulayan moment elə qonşu burada Rafael var, qonşu. Çox sağ olsun. Elə o moment o qapı, bu qapıdan girdi içəri, uşağı götdü. Bir də ki, mən uca boğulmuşdum da hissdən. Vaqonun içində də stiklovat, pinoplast, tol və DSP-dən ibarətdir. Tez yanan materialdır. Yəni bir anlıq pijamada əyaqyalın elə mən bura qonşu zorbalayla çıxartdı ki, başım ərə, o qədər başım, belə nəfəsim boğulmuşdu. Yəni bax belə indi əlim, qolum, yəni başımın ortasıdır hətta. Yəni əlim, qolum belə verib elə uşağı sürünə-sürünə diz üstə də sürünə-sürünə çıxdım. Yəni ayaq barmaqlarım üzünə kimi yanmışam. Mirov Həsanov hadisədən sonra qonşuların evində qaldıqlarını deyir. Yaşadıqları vaqondan isə yağından sonra tək özünün şəxsiyyət vəsiqəsindən başqa heç nə götürə bilmədiklərini söylədi. Bu müddətdə mən burada bizim qonşumuz var, adı Rafaildir, elə onlarda gecələyirik. Hansı ki, mən xilas edib uşaqla, yəni mən balamı xilas edib, onlarda qalırıq. Sağ olsun, yəni qonşular elə hamısı sağ olsun. Biri ayaqqaf verir, biri şalvar verir, biri papaq, qurtqa, yəni heç bir şey qalmayıb da, özünüz də gördünüz ki, heç bir paltar, heç bir şey götürmədik. Pulumuz, paramız, hər şey yandı. Pul, para, yəni qızıl, evin əşyaları, ya bu nə var idi? Sənətlər. Sənət. Bizə şəxsiyyət vəsiqə qalıb. O da ki, elə bir şəxsiyyət vəsiqənin qabının içində idi, bir də qalın kurkanın dibində idi. Buna görə də o yanmayıb, yəni içində qalıb. Şəxsiyyət vəsiqənin də dibindədir. Yəni bunun üstü bu yağıb, böyündür, bu böyündür, bəli. Yəni bu şəxsiyyət vəsiqə bax, elə içində olub. Bəs uşaqların sənətləri necə? Hamısı yanıb, hamısı yanıb. Prezidentə, Heydər Əliyev fonduna Qaçqın.com müraciət etdiyini deyən zərər çəkmiş bugünə dək müsbət cavab ala bilmədiyini deyir. Mehriban xanıma yazmışıq, İlham Əliyev və cənab prezident bizə yazmışıq. Əli Həsənov məktub yazmışıq, dün dedilər ki, yəni yanan günün sabahısı da, dedilər ki, 5-ci gün dünənə yəni, zəng eləyərsə saat 3-dən sonra bir xəbər verəcək. Dünən nə qədər zəng elədim, heç bir, yəni, nə zəngimizi asdılar, nə bir cavab verdilər. Ağdamın deputatın yanına getmişdim, yoldaşımla bir yerdə. Ki, dedik ki, belə də çöldə qalmışıq, bu qışın bu soyğun vaxtında çöldə qalmışıq, qalmaq yerimiz yoxdur. Xəçəbə bizə bir yataqxanadan, bir otaq, bir sığınacaq verin müvəqqəti, yəni özümüzə gələnə kimi. Dedik ki, bizdik deyil, yəni, yazın, hara gəlir yazın, yəni, bizim nəyimiz var, bizim bir dənə milli məclisimiz var, ondan başqa bizim nəyimiz var, yəni heç kəs baxmır. Sonda Mirov Həsanov yanğından əvvəl həyətyanı sahəsində ev tikmək istədiyini, lakin müxtəlif formalarla müəyyən qurumların buna mane olduqlarını deyərək kömək istədi. Bu evi mən 2 ildir ki tikirəm, yəni cəmaat bir aya tikəndə mən bunu 2 ildir ki tikirəm fəhləçiliklə, yəni elə olub ki daşım çatmayıb, gedib dənizin qırağından daş yığıb gətirib, yəni bunu tikmişəm. Bunun bir tərəfin gəlib uçurduqlar, kürsüsünü uçurduqlar, jekin işçiləri, yəni çəkə də bilərsiniz. Dedim, mən də işdə, burada yaxında işləyirdim, yəni gəldim, dedim ki, müəllim, niyə uçurtmusuz bunu? Deyir ki, sən evi böyük götürmüşsən, 1 metr artıq götürmüşsən, sənə böyük evi olmaz. Deyirəm, mən, üzr istəyirəm, bir üç otaqlı ev tikirəm də, bir kuxuna üç otaq, birin ailəm üçün,
birin anam atam üçün kirələrdə qalmışım. Bir dənə də otaq, yəni bir qonağım gələndə bir qabağına bir çay qoymağa, bir yatmağa bir yeri olsun. Burada göstərən villalar var ki, yəni 2 mərtəbə, 3 mərtəbə evlər tikirlər. Amma mənə imkan vermirlər. Dəfələrlə bunu uçurduqlar, daha reportaj da var. Adi hamam tuvalet nədir ki, hamam tuvaleti bizə qoymurdular burada tikməyə.